Bura Azerbaycandır. Bakı vaxtıyla saat 20:00. Azerbaycan televiziyasının efirində Astı ve Xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin əsas buraxılışında xoş gördük hər birinizi. Ölkədə və dünyada baş verən ən mühüm hadisələrlə qarşınızdayıq. Başlayaq anonslardan. Əgər Ermənistan bölgədə sülh və təhlükəsizliyin təmin olunmasını istəyirsə, özünün də imza atdığı öhdəliklərin icrasına riayət etməlidir. Azərbaycan Xarici İşlər Nazirliyi çağırış etdi. Ermənilər daha bir beynəlxalq tədbirdə təxribata cəhd etdi. Viyanada parlament sədrlərinin 5-ci dünya konfransında onların əsassız iddialarına tutarlı cavab verildi. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin Ombudsmanlar Birliyi ermənilərin müharibə cinayətlərini araşdıracaq. Can güvenliğini tehlikeyə düşürən mayınlarla ilgili bir rapor hazırlayacağız. Qarabağda maliyyə bank sektorunun bərpası istiqamətində ilkin qiymətləndirmələr aparılır. Tüm bu işlər bərpa olunan ərazilərin baş planları ilə çox sıx əlaqədə görülməlidir. Koronavirus yoxsa mövsümi qrip? Necə fərqləndirək? Son vaxtlar qızdırma, qusma, ishal və baş ağrısı kimi əlamətlər geniş yayılıb. Xəstəxanalarda dərman çatışmazlığı ilə bağlı iddialar nə dərəcədə həqiqət uyğundur? Dərman depolarındakı vəziyyətlə maraqlanmaq üçün 22 tibbi mərkəzin anbarındayıq. Mənəvi borc və ya hüquqi öhdəlik. Əlilliyi olan şəxslərin hərəkətinə kimlər maniyə yaradır? Maşınlarını bu şəkildə pandusların qarşısında saxlayırlar. Bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Bizim gənclər artıq müzəffər xalqın nümayəndələri kimi böyüyəcəklər. Bunun çox böyük mənəvi və psixoloji mənası var. Gənclər və İdman Nazirini video formatda qəbul edən Prezident İlham Əliyev 44 günlük müharibədə qazanılan qələbənin gənc nəslin tərbiyəsində mühüm rol oynadığını bildirməklə yanaşı, dövlətin gənclər və idman siyasətinin əsas istiqamətlərinə də aydınlıq gətirib. Gənclər siyasəti Azərbaycanın dövlət siyasətinin mühüm tərkib hissəsidir. Ulu Öndər Heydər Əliyevin gənc nəslə verdiyi dəyər bu təbəqənin cəmiyyətin avangard hissəsinə çevrilməsində özünə məxsus rol oynadı. Prezident İlham Əliyev də gənc nəslin inkişafı və vətənpərvəri ruhunda tərbiyə almasına xüsusi önəm verir, bundan bağlı mütəmadi qərarlar qəbul edir. Məsələn, 2017-ci il sentyabrın 15-də ölkə başçısının sərəncamı ilə təsdiq edilən Azərbaycan Gəncliyi 2017-2021-ci illərdə dövlət proqramı dünyada gedən prosesləri nəzərə alaraq növbəti illərdə də Azərbaycan gənclərinin vətənpərvərlik, vətəndaşlıq tərbiyəsinin gücləndirilməsi və dəyərləndirilməsi, onlar tərəfindən innovativ düşüncə və rəqabətə davamlı biliklərin əldə olunması, yüksək texnologiyalar və informasiya mühitində sərbəst davranışının təşviqini nəzərə tutur. Bəli, Prezident İlham Əliyev Azərbaycanın qüdrətli dövlətə çevrilməsində gənclərə böyük inam bəsləyir, onlara hər tərəfli şəraitin yaradılması istiqamətində mühüm addımlar atır. Məhz görülən işlərin nəticəsində Azərbaycanda bütöv bir vətənpərvər, güclü, milli ruhda tərbiyə almış gənc nəslinin yetişdiyini əminliklə söyləmək olar. İlham Əliyevin ölkəyə rəhbərlik etdiyi 17 il ərzində vətənpərvər gənclər nəslinin formalaşdığını 44 günlük müharibədə qazanılan tarixi qələbə də sübuta yetirdi. Bu illər ərzində yetişən insanlar bu torpaqları aldılar. Bütün nəsildən olan vətəndaşlarımızın bu qələbədə böyük zəhməti var, payı var. Ancaq onu da bildirməliyəm ki, əsas yükü, əsas vəzifəni gənc nəsil yerinə yetirdi. 2003-cü ildə 10 yaşı, 15 yaşı olanların bugün 27-32 yaşı var. Məhz vətənpərvərlik ruhunda onların tərbiyə alması, düşmənə nifrət hissi bizi qələbəyə apardı və Azərbaycan tarixi ədaləti bərpa etdi.
Şübhəsiz gənc nəsil, yaşlı nəsil, təcrübəli insanlar, bütün xalq, bütün etnik qrupların, bütün dinlərin nümayəndələri bir yumruq tək birləşərək işğalçı Ermənistanın 30 illik təcavüzünə son qoydu. Müzəffər Ali Başkomandanın yaralı hərbçilərimizlə görüşündə bildirdiyi kimi, texnika, müasir silahlar müharibə zamanı xüsusi önəm daşıyır. Ancaq döyüşü Azərbaycan əsgəri uddu. Onun vətəni olan sevgisi işğalçının torpaqlarımızdakı varlığına son qoydu. Ona görə də hər zaman bədxalq qüvvələr hansısa ölkədə ambisiyalarını həyata keçirmək, cəmiyyətdə harmoniyanı pozmaq üçün gənclər sinifinə təsir göstərməyə çalışır. Bugün dünyada həqiqətən də gənclərlə bağlı xoşagəlməz tendensiyalar müşahidə olunmaqdadır. Belə bir vəziyyətdə Azərbaycan gəncinin ənənəvi dəyərlər əsasında tərbiyə alması, milli vətənpərvərlik ruhunda böyüməsi qaçılmaz zərurətdir. Çünki indiki dünyada qloballaşma prosesləri gedir və bəzi hallarda xarici dairələr gəncləri özləri üçün əsas hədəf seçiblər. Yəni gəncləri aldatmaq üçün, yoldan çıxartmaq üçün səylər göstərilir, biz bunu görürük və əlbəttə ki, bunun qarşısı alınmalıdır. Və burada vətənpərvərlik hissləri ön planda olmalıdır. Və əlbəttə ki, 2-ci Qarabağ müharibəsindəki parlaq tarixi qələbəmiz gənclərin tərbiyə işində əsas rol oynamalıdır. Bəli, bugün vətən müharibəsində əldə edilən şanlı qələbə gənclər üçün nümunə olmalı, müharibə qəhrəmanları gənc nəsil üçün simvola çevrilməlidir. Çünki Azərbaycan gəncləri artıq müzəffər xalqın nümayəndələridir. Bu şanlı tarixi yaşatmaq üçünsə hamımız çalışmalı və müasirləşməklə yanaşı gənc nəslin öz tarixinə və keçmişinə bağlı qalmasını təmin etməliyik. Dövlət səviyyəsində milli qəhrəmanlarımızın, onların şücaətlərinin təbliği isə birbaşa vətənpərvərlik hissinin nəsildən nəslə ötürülməsinin əsas komponentlərindən biridir. Malik Həsənov, Samir Heydarov, Vüsal Qaraca, xəbərlər. Yer gəlmişkən, bugün Gənclər və İdman Naziri Fərid Qayıbov kollektivə təqdim edilib. Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri, 1-ci vitse-prezidentin köməkçisi Yusuf Məmmədəliyev Azərbaycanın dünyada idman ölkəsi kimi tanındığını deyib. Fərid Qayıbov isə göstərilən yüksək etimada görə Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Ölkə başçısı tərəfindən mənə bu etimad göstərilib. Və həm Yusuf müəllim qeyd elədi, həm siz dünənləri gördünüz ki, cənab prezident müəyyən tapşırıqlar verdi, tövsiyələr verdi, istiqamət göstərdi. Azərbaycan idmanında olan çətinlikləri haqqında məlumatımız var və hamımız bir yerdə bu istiqamətdə çalışmağa hazır olmalıyıq və eləyəcəyik də bunu. Yenə də qeyd etdiyim kimi sizinlə bərabər Azərbaycan idmanına yeniliklər və inkişaf etdirməliyik. Ehtiyac var və bu istiqamətdə ki, təbii ki, çalışacaq. Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində xarici dövlətin ərazisində qanunsuz silahlı birləşmənin tərkibində iştirak edən şəxslər saxlanılaraq məsuliyyətə cəlb olunub. Məlum olub ki, Mənsur Cümayev və Nəsir Cahangirov 2011-ci ildə qeyri-legal yolla xarici dövlətin ərazisinə keçərək Səlahəddin dini ləqəbli şəxsin rəhbərliyi etdiyi cinayətkar birliyə daxil olub, döyüş təlimlərində və əməliyyatlarında iştirak edib. Faktla bağlı Mənsur Cümayev və Nəsir Cahangirov barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə həbs qəti imkan tədbiri seçilib. Onlar istintaq zamanı törətdikləri cinayət əməlini etiraf edib və peşmanlıq hissi keçirdiklərini bildiriblər. Cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Turaz Şahin 2021 birgə taktiki uçuş təlimlərində Azərbaycan və Türkiyə hərbi hava qüvvələrinin aviasiya vasitələri təlim planına əsasən təyin olunan hündürlükdə marşrut üzrə birgə uçuş tapşırıqlarını yerinə yetiriblər. Tapşırığın ssenarisinə uyğun olaraq şərti düşmənin hava hücumundan müdafiə vasitələrinə, yerüstü hədəflərinə zərbələr endirmə və onun qırıcılarından yayınma manevrləri hərbi təyyarəçilər tərəfindən uğurla icra edilib.
beynəlxalq sərhədləri çərçivəsindəki ərazisində müxtəlif təlimlər keçirmək hər bir dövlətin suveren hüququdur. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva belə deyib. Stat. Laçında başlanılan təlim də məhz bu qəbildən olan və bölgədə sabitliyin təmin olunmasına xidmət edən addımdır. Regional sülhə və təhlükəsizliyə təhdid dövlətin öz ərazisində hərbi təlim keçirməyi yox, Ermənistanın uzun illər tətbiq etdiyi kimi hərbi təcavüz siyasəti yürütmək, digər dövlətin ərazilərini işğal altında saxlamaq və nəhayət beynəlxalq hüququn prinsiplərini tapdalamaqdır. Əgər Ermənistan bölgədə sülh və təhlükəsizlik istəyirsə, o zaman özünün də imza atdığı öhdəliklərin icrasına riayət etməlidir. Statın sonu. Mənəvi borc və ya hüquqi öhdəlik. Əlilliyi olan şəxslərin hərəkətinə kimlər maneə yaradır? Maşınlarını bu şəkildə pandusların qarşısında saxlayırlar. Koronavirus yoxsa mövsümü qrip? Necə fərqləndirək? Son vaxtlar qızdırma, qusma, ishal və baş ağrısı kimi əlamətlər geniş yayılıb. Bu xəbərlər barədə bir qədər sonra ətraflı məlumat verəcəyik. Viyanada parlament sədrlərinin 5-ci ümumdünya konfransı yekunlaşıb. Ermənistan nümayəndə heyəti elə orada da təxribat törətməyə cəhd edib. Milli Məclisin sədri Sahibə Qafarova tutarlı cavabla bunun qarşısını alıb. Konfransın son günü aparılan müzakirələrlə bağlı ətraflı Avropa təmsilçimiz Elzar Ağayev Avstriya paytaxtından xəbər verir. İzləyək. Parlament sədrlərinin 5-ci Ümumdünya Konfransı öz işini panel müzakirələrlə davam etdirdi. Bugünkü panel müzakirələrdə dünyada sülhün sabitliyin bərqərar olması üçün parlament diplomatiyasından necə istifadə oluna bilər? Bu ətrafda müzakirələr aparıldı. Bugünkü panel müzakirələri parlamentlər sülh insanlar planet üçün mövzusuna həsr edildi. Qanunverici orqanların dünya siyasətində daha aktiv iştirakı üçün təkliflər irəli sürüldü. Parlamentlərin qlobal diskussiyalarında daha fəal iştirakı yolları nəzərdən keçirildi. Bütün dünyada sülhün, sabitliyin qalıcı olmasına xidmət edən ideyaların ortaya çıxmasına hesablanmış müzakirələr aparıldığı bir vaxtda ermənilər yenə öz amplalarında idi. Ermənistan parlamentinin sədri Alen Simonyan Qarabağla bağlı təhrif olunmuş məlumatları parlament sədrlərinə sıramağa cəhd etdi. Buna cavab isə özünü çox gözlətmədi. Ermənistan yalan iddialarını təkrar etmək əvəzinə yeni reallıqları qəbul etməli, onlarla barışmalıdır. Bölgədə sülhün və təhlükəsizliyin təmin olunması üçün əsas yaradan 2020-ci ilin noyabr və 2021-ci ilin yanvar aylarında qəbul olunmuş üçtərəfli bəyanatların tələblərini yerinə yetirməlidir. Milli Məclisin sədri Sahibə Qafarova onu da vurğuladı ki, parlament diplomatiyasının sülhün və sabitliyin təmin edilməsinə oynadığı mühüm rol ilk növbədə dövlətlərin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinə hörmət prinsipi ilə həyata keçirilməlidir. Azərbaycan nümayəndə heyəti konfrans çərçivəsində növbəti görüşünü də keçirdi. Bu dəfə Gürcüstanlı həmkarlarla. Görüşdə iki qonşu dövlətin əlaqələrinin hazırki səviyyəsi ətrafında fikir mübadiləsi aparıldı. Parlament sədrlərinin 5-ci dünya konfransı bəyanatın qəbul olması ilə yekunlaşdı. Elzar Ağayev, Tural Orucov, Azərbaycan Televiziyasının Avropa Bürosu, Avstriya, Viyana. İşğaldan azad edilən ərazilərimizin dirçəldilməsində bank sektoru da öz töhfəsini verəcək. Qarabağ Dirçəliş Fondunun Azərbaycan Banklar Assosiasiyasının rəyasiyyət heyətinin üzvləri ilə görüşündə bu barədə müzakirələr aparılıb. Qarabağın dirçəldilməsində donorlardan əməkdaşlığın genişləndirilməsi, dövlət-özəl sektor tərəfdaşlığının inkişafı olduqca vacibdir. İşlərin daha operativ və vaxtında görülməsi üçün cəmiyyəti müxtəlif təbəqələri ilə yanaşı, maliyyə və bank sektorunun həmrəylik göstərərək prosesə qoşulması mühüm amildir. Bu fikirləri İqtisadiyyat Naziri Mikayıl Cabbarov Qarabağ Dirçəliş Fondunun Azərbaycan Banklar Assosiasiyasının rəyasət heyətinin üzvləri ilə görüşündə səsləndirdi. Qarabağ Dirçəliş Fondunun yaradılması barədə Cənab Prezidentin müvafiq fərmanında qeyd edildiyi kimi işğaldan azad edilmiş ərazilərimizin yenidən qurulması və bərpası işlərinə maliyyə dəstəyin göstərilməsi, sərmayələrin cəlb edilməsi, bu sahədə dövlət özəl sektor tərəfdaşlığın inkişaf etdirilməsi, eyni zamanda da ölkə daxilində və xaricində zərri təşviq edişlərinin həyata keçirilməsi kimi vəzifələr müəyyənləşibdir. Mərkəzi Bankın sədri Elman Rüstəmov isə bildirdi ki, Qarabağdan maliyyə bank sektoru bərpa ediləcək.
Bu istiqamətdə artıq ilkin qiymətləndirmələr aparılır. Mərkəzi bank, maliyyə sektorlarının müxtəlif istiqamətləri tərəfindən ilkin planlamalar, ilkin qiymətləndirmələr var. Təbii ki, bütün bu işlər bərpa olunan ərazilərin baş planları ilə çox sıx əlaqədə görülməlidir və görüləcəkdir. Ekoloji ve Təbii Sərvətlər Naziri Muxtar Babayev isə Qarabağ Dirçəliş Fondunun dəstəyi ilə ekoloji terrorun fəsadlarının aradan qaldırılması istiqamətində həyata keçiriləcək layihələrdən danışdı. Xüsusi mühafizə olunan təbiət ərazilərinin bərpası, onların şəbəkəsinin genişləndirilməsi, vəhşi heyvan və balıq növlərinin reintroduksiya layihələri, geniş meşə bərpa işləri, işğal dövründə törədilmiş ekoloji terror aktı, beynəlxalq İctimaiyyəti məlumatlandırmaq üçün böyük təbliğat işləri, yaşıl iqtisadiyyatın dəstəklənməsi layihələri və bir layihə də artıq bu payızda biz gerçəkləşmək planlaşdırırıq. Bu da müharibənin təbiəti, elə bir kitabın nəşri. Sonda Qarabağda dağıdılan binaları, yerlə yeksan olunan tarixi abidələri əks etdirən sənədli film nümayiş olundu. Qarabağ Dirçəliş Fonduna iyanə edən bank sektorundan olan donorlara xüsusi iyanə sertifikatı təqdim edildi. Sabir Qılalov, Oktay Qasımov, Xəbərlər. Şuşa şəhərinin əsas simvollarından biri olan İsa Bulağı Şuşa şəhəri Dövlət Qoruğu İdarəsi tərəfindən tam bərpa edilib. Bulağın özü mərmərdən hazırlanıb. İsa Bulağı sözü isə milli ornamentlə yazılıb. Bulağın su təminatı da tam bərpa olunub. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin Ombudsmanlar Birliyi ermənilərin törətdikləri cinayətləri yerində araşdıraraq beynəlxalq ictimaiyyətə çatdırmaq niyyətindədirlər. Bu məqsədlə birliyin nümayəndə heyətinin gələn həftə Azərbaycan, o cümlədən işğaldan azad edilmiş bölgələrə səfəri planlaşdırılır. Birliyə sədrlik edən Türkiyənin Ombudsmanı Şərəf Malkoç bildirib ki, bu dəfə ermənilərin Azərbaycan torpaqlarında mina döşənməsi və minalanmış ərazilərin xəritələrini verməməsinə dair hesabat hazırlanacaq. Türkiye Ombudsmanlığı olarak istemin ki uzun ülkeler Ombudsmanlar Birliği olarak Ermenilerin bıraktıkları haritalarını vermedikleri mayınlarla ilgili ve can kayıplarına sebep olan can güvenliğini tehlikeye düşüren mayınlarla ilgili bir rapor hazırlayacağız. Aynı zamanda da bahsettiğim gibi orada yüzlerce hatta binlerce yıllık tarihi dokular var, tarihi mekanlar var, tarihi eserler var. Bunlar hangi aşamadadır? Tahrip olmuşlar mı? Olmamışlar mı? Tahrip olmuşlarsa ne düzeyde? Ve yeniden medeniyete bunların kazandırılması nasıl olacak? Bunlarla ilgili rapor hazırlayacağız. Devam edirik, hörmətli tamaşaçılar. Yəqin ki, paytaxt küçələrində, metroda, eləcə də digər qapalı məkanlarda gözdən əlillər üçün nəzərdə tutulan sarı cığırlar hamının diqqətini cəlb edib. Həmçinin piyada keçidlərində qurulan panduslar. Amma təəssüf ki, bəzilərimiz bilərək və ya bilməyərək belə şəxslərə dəstək yox, əngəl oluruq. Növbəti sujetimizdə əməkdaşımız Röya Qarabağlı məhz bu barədə danışacaq. İnklüziv həyat. Bəlkə də çoxumuz üçün aydın deyil bu həyat modeli. Bütün insanların, xüsusilə əlilliyi olan şəxslərin cəmiyyətdə ictimai iştirak səviyyəsini artırmaqla müxtəlifliyin qorunmasıdır. Yəni, əlilliyi olan uşaqların birgə həmyaşlıları ilə birlikdə böyüməsi, bir-birindən yalnız fiziki və əqli fərqlənən insanların birgə yaşaması, ictimai, sosial, siyasi sferada birgə qərara qəbul etməsi. Bütün bunlar insanlar arasında anlaşma və hörmət hissini inkişaf etdirir. Eyni zamanda əlilliyi olan şəxslərə qarşı həssas davranışı da unutmaq olmaz. Ölkəmizdə əlilliyi olan şəxslərin maneəsiz hərəkəti üçün böyük sosial layihələr icra edilir. Bu layihələrdən də biri səkilərdə pandusların quraşdırılmasıdır. Ancaq buna baxmayaraq, bu dəfə sürücülər əlilliyi olan şəxslərə maneələr törədirlər, belə ki, maşınlarını bu şəkildə pandusların qarşısında saxlayırlar. Uzun müddət əlli arabasından istifadə edən müsahibim Cavid magistr təhsil alır. Deyir ki, dərsə gedib gəlməsi ilə bağlı müəyyən çətinliklər yaransa da, bu çətinliklərin bir qismi artıq aradan qalxıb. Xüsusilə son illər paytaxtda əlilliyi olan şəxslərin rahat hərəkəti üçün şərait yaradılır. Onların avtomobillərinə xüsusi duracaq yer ayrılır. Arabaları ilə hərəkət edən şəxslər üçünsə səkilərdə düzəlişlər edilir.
Her şey aslında biz devletten veya da ki kurumlardan gözlememeli. Neye göre, nümunayla diyebilirim. Mesela şu parkinglerde eller için xüsusi parkingler ayrılır, zonalar ayrılır. Ve ben birçok yerde bunu görmüşüm. Düz olmayan yerler de var, hamısını şamil edebilmeli. Normalde bu hemen parkinglerde sarı znak koyulub ki, orada fiziki məhdiyyatlı insanlar gelip avtomobillerini rahat saxlayabilsinler. Ama dediğim kimi bizim sürücülerimizde biraz bu znaka karşı qeyri ciddi yanaşma var. Parkingdeki sarı znakı, əllər üçün ayrılan znakı nəzərə almayan sürücülər burada da gəlirlər, bizim qarşımıza çıxırlar. Çünki həmin sürücülər bu səfərdə gətirirlər, həmin pandusların qarşısında maşınlarını saxlayırlar. Ölkəmizdə kifayət qədər uğurları olan bu gəncləri müəyyən mənada bizlər məhdudlaşdırırıq. Bilərək və ya bilməyərək. Fərid idmançıdır. Bir sıra yarışlarda iştirak edib, uğurlar qazanıb. Deyir ki, hazırda pensiyaların alınmasında bankomatların əl çatanlığı ilə bağlı maniyələr var. Bir də parkinglərə daxil olanda ödənişi tək başına edə bilmirik. Kiminsə köməyinə ehtiyac duyuruq. Amma ən çətini panduslarla bağlıdır. Adətən yollarda pandusa qoyulub ki, 50 bələr, 50 olan şəxslər oradan rahat idarə olunsunlar. Amma çox elə ki, belə bir şeylər qarşımda çıxır ki, o pandusların qabağından avtomobillər saxlayır. Və həmin sürücülərə xahiş etmək istəyirəm ki, sözünü gədə bilirsin. Amma oradan gədə bilməyən 50 olan şəxslər, onları düşünün, zəhmət olunca bir də maşını saxlamayın oradan. Sürücülərin də bu məsələ ilə bağlı fikirlərini öyrəndik. Sürücülərə mən yəni özümü tutub deyərdim ki, belə bir şeylərə yol verməsinlər. Məhdudiyyəti olanlar, insanlar keçə bilmirlər də. Ona qarşı da nə bilim, bir sürücü kimi münasibətin pisdir. Əllərin yolunu kəsmək olmaz. Pandusun qabağını maşın saxlamaq, yəni ki, ən azı cərimələnməlidir. Belə narazılıqlar və haqlı narahatçılıqlar vətəndaşlarımız tərəfindən bizə daxil olur müraciətlər və biz də bunları xidmət zamanında aşkarlayırıq. Sürücülərimizdən və hərəkət digər iştirakçılarından xahiş edirik ki, sağlamlıq imkanları məhdud olan şəxslər üçün yaradılmış infrastrukturdan düzgün istifadə etsinlər və nəzərə alsınlar ki, onların sərbəst və təhlükəsiz hərəkətini təmin etmək hər birimizin borcudur. Mənəvi borc bir yana, bəzi hallarda hüquqi öhdəliklər də nəzərə alınmalıdır. Hansısa bir sürücü öz avtomobilini düz onun qarşısında dayandırıbsa, parklayıbsa, bu demək ki, bu dayanma durma ilə bağlı ən azı iki dənə tələb pozub. Tələblərdən biri odur ki, o piyada keçidinin üstündə və yaxud da piyada keçidinin 5 metrdən az yaxınlığında dayanıb, hərəkət haqqında qanunun 52-ci maddəsi belə dayanmanı qadağan eləyir. İkincisi odur ki, o dediyim kimi, pandusların əksəriyyəti yol ayrıcılarında olur, hərəkət hissələrinin kəsişmələrində. 52-ci maddəyə görə hərəkət hissələrinin kəsişmələrində və kəsişmə yerindən 5 metrlik məsafədə də dayanmaq qadağandır. Unutmayaq ki, tez-tez pozduğumuz qaydalar biz insanların rahat yaşamasını təmin etmək üçündür. Birgə inklüziv həyat naminə, ətrafdakı insanlara sevgi və hörmətlə yanaşaq. Röya Qarabağlı, Emin Qəhrəmanzadə, Xəbərlər. Bəzi həkimlər vətəndaşlara dərmanları ancaq onların yazdığı apteklərdən almağı tövsiyə edir. Bəzən isə xəstəxanalarda dərmanların olmadığı bildirilir. Sosial şəbəkələrdə bununla bağlı məlumatlar yayılır. Bəs icbari tibbi sığorta xidmətindən əslində necə istifadə edilməlidir? Əməkdaşımız Samir Oruc araşdırıb izləyək. Nazirlər Kabinetinin 2020-ci il 10 yanvar tarixli 5 nömrəli qərarı ilə icbari tibbi sığortanın xidmətlər zərfi təsdiq edilib. Yəni, hər bir sığorta olunan vətəndaş təcili və təxirəsalınmaz tibbi yardım, ilkin səhiyyə xidməti, ambulator və stasionar xidmət, funksional diaqnostik və laborator müayinələr, fizioterapevtik xidmətlər, həmçinin cərrahi əməliyyatlar da daxil olmaqla 2550 adlı xidmətdən istifadə edə bilər. Lakin təəssüf ki, bəzən bizim məlumatsızlığımız həkim suyu istifadəsi ilə birləşir, nəticədə özümüz də bilmədən hüquqlarımız pozulur. Apardığımız sorğuda isə bu xidmətlərdən yararlandığını deyənlər də oldu, bixəbər olanlarda. Yoxladılar gətirilən sənədləri, xəstənin özün bir qəpiksiz, iki dənə amerikanski stint qoydular. İcbari tibbi sığorta çərçivəsində. İcbari tibbi sığorta xətti ilə. İcbari sığortadan istifadə edərək pulsuz xidmətdən yararlanmaq mümkündür mü? Bundan bağlı xəbəriniz var mı? Yox, xəbəri yox, xəbərim yoxdur qalib mənlə. İstəyirdim ki, bu tibbi sığorta görə biz indirim olsun, ancaq alınmadı nəsə elə bir şey. Dedilər ki,
siz gedin yoxlayın sistemdə var olub bir şey. Biz çox şahəli danışdılar isə anlaya bilmədim sözünüzü. Biz icbari poliklinikalara yaxınlaşmalıyıq. Orada bizim sahə həkimi yönləndirməlidir. Hansı analiz veriləcək, hansı xəstəliklər var, onun icbari tibbi sığortanın saytında var. Başa düşülməyəcək heç bir punkt yoxdur. Hamısı açıq şəkildə yazılıbdır. Olmasa belə, yəni poliklinika həkimlərinin bir insan olaraq yönəltməsi borçlarıdır demək istəyərdim. Bəzi vətəndaşlar isə dərman ehtiyatının bitdiyi bəhanəsini eşitdiklərini deyirlər. Biz də elə bunu öyrənmək üçün üz tutduq xəstəxanalardan birinə. Xəstəxanaların dərman depolarındakı vəziyyətlə maraqlanmaq üçün Kliniki Tibbi Mərkəzin anbarındayıq. Burada gördüyümüz bütün preparatlar önümüzdəki 3 ay ərzində istifadə oluna bilər və ona yetəcək qədərdir. Və onu qeyd edeyim ki, xüsusi temperatur tələb olunan dərman vasitələri isə bu formada soyuducularda saxlanılır. Xəstəxanaya gedirik, müayinə olunuruq. Mövzu müalicə üçün dərmanlara gələndə isə həkim həmin preparatların bitdiyini, ən yaxın aptekdən almalı olduğumuzu deyir. Əslində isə həkimlərin dərman reseptləri stasionar xəstələr üçün reseptlər yazması qəti qadağandır. Biz bununla çox ciddi mübarizə aparırıq və çalışırıq ki, vətəndaşlar icbari tibbi sığortadan tam şəkildə yararlana bilsinlər. Əgər hər hansı bir xəstəxanada, hər hansı bir həkim tərəfindən resept yazılarsa, dərhal icbari tibbi sığorta agentliyinin qaynar xəttinə müraciət etsin və xəstəxana rəhbərliyinə müraciət etsin. Ola bilər ki, hələ də sıralarımızda bəzi dələduzlar var və bunlar bu dərman bolluğundan başqa məqsəd üçün istifadə edir, amma olmamalıdır. Prosedura görə isə xəstəni müalicə edən şöbə lazım olan preparatların siyahısını yazılı olaraq ambara gətirməli, təhvil aldıqdan sonra isə ödənişsiz şəkildə müalicə olunanlara tətbiq edilməlidir. Bu qarşı tərəfin işi, bizim isə haqqımızdır. Samir Oruc, Xalid Əliyev, Xəbərlər. Payız gəlir, havalar soyuyur və bir çox mövsümi infeksiyalar yayılmağa başlayır. İndiki halda həmin infeksiyalar bəzən koronavirusla səhv salınır. Belə olan halda nə etməliyik? Əməkdaşımız Nuray Mustafa araşdırıb izləyək. Son vaxtlar qızdırma, qusma, ishal və baş ağrısı kimi əlamətlər geniş yayılıb. Bu zaman koronavirusdan şübhələnirik, lakin eyni əlamətlər mövsüm xəstəliklərdə də baş qaldırır. Bəs hər iki halda immuniteti necə qorumalıyıq? Bu mövsümdə virus infeksiyaları daha çox az yaşlılarda baş qaldırır. Mövcud əlamətlərlə xəstəxanalara da müraciət edənlərin sayında artım müşahidə olunur. Hər iki viruslardan qorunmaq üçünsə, ən əsası insanların çox olduğu yerlərdən uzaq olmaq məsləhət görülür. Mütəxəssislər düzgün müalicə tədbirlərini də zəruri hesab edirlər. D vitamini əksikliyi həqiqətən də immunitetdə ciddi mənada problemlər yarada bilər, infeksiyaların daha ciddi keçirilməsinə səbəb ola bilər. Bu səbəbdən D vitamini yoxlanılmalıdır və düzgün bir şəkildə əgər əksiklik varsa müalicə olunmalıdır. Yəni, gərəksiz, lüzumsuz istifadə olunan vitaminlərin də zərərlərini bilməmiz lazımdır. Çünki ehtiyacı olmadığı təqdirdə devamlı vitamin istifadəsi də onun yan təsirlərini ortaya çıxara bilər. Belə havalarda qəbul edilən qidalara da xüsusi diqqət edilməlidir. S vitamini bol meyvələrin qəbulu mütəxəssislər tərəfindən tövsiyə olunan immuniteti gücləndirmək baxımından ən effektli vasitələrdəndir. İstənilən halda virus və bakterial mənşəli xəstəliklərdən özümüzü qorumaq üçün gün ərzində, sutka ərzində 8 saat yuxu rejimi lazımdır. Rejimlə qidalanmaq lazımdır. Səhər vaxtında yemək, nahar vaxtında yemək, axşam vaxtında yemək lazımdır. Bol ilıq maye qəbul etmək lazımdır. Aktiv olmaq lazımdır. Hərəkətli, yağlı qidalardan, şirin qidalardan qaçmaq lazımdır. Meyvə tərəvəzə üstünlük vermək lazımdır. İmmun sistemi güclü olan insanların belə ildə ən azı bir dəfə qripə yoluxması normal hesab edilir. Bu xəstəlikləri tez-tez keçirən və ağır keçirən şəxsləri, xüsusilə də körpələri qorumaq üçünsə qripə qarşı peyvənd mövcuddur. Mövsümü qrip əleyhinə peyvənd dövlət müəssisələrində tamamilə pulsuzdur. Beləliklə, bu dövrdə orqanizmin immunitetini yüksək səviyyədə saxlamaq üçün üsullar sadədir. Seçim isə hər bir fərdin özündən asılıdır. Nuray Mustafa, Heydər Rəsulzadə, Xəbərlər. Bir gəlmişkən elə bugündən son 5 ayda COVID-19 testi pozitiv çıxan şəxslər vaksinasiya oluna bilərlər. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi birgə məlumat yayıb. Peyvənd olunmaq üçün onlayn qaydada növbə götürülməlidir. İmmunitet və peyvənd sertifikatları 24 saat ərzində elektron sistemdə öz əksini tapır. İmmunitet sertifikatının etibarlılıq müddəti 6 aydır.
Elə yeri gəlmişkən, son günlər koronavirus infeksiyasının törətdiyi nəticələr narahatlığa əsas verir. Bu ayın statistik göstəricilərində yoluxma və ölüm hallarının dəfələrlə artmağı vaksinasiya prosesinin zəruriliyini bir daha yada salır. Dövlətin həyata keçirdiyi tədbirlər, əldə olunan müsbət nəticələrdən sonra karantin rejiminin yumşaldılması, bir çox məhdudiyyətlərin aradan qaldırılması zəruri idi. Amma mövcud qaydalara əməl olunmaması virusun daha geniş yayılmasına və yoluxma sayının kəskin artmasına səbəb oldu. Mütəxəssislər koronavirusla mübarizədə ən optimal yolun peyvəntləmə olduğuna həmfikirdilər. Ölkəmizdə vaksinasiya davam edir. İndiyədək vurulan vaksinlərin sayı 7 milyon 300 mini keçib. Vaksinasiya prosesi davam edir. Əhalinin gəlmə sayı olduqca çoxalıb. Yəni, əhali başa düşüb ki, vaksinasiya COVID-lə mübarizədə ən sərfəli yoldur. Özünü və ailə üzvlərini, yaxınlarını COVID-dən müdafiə edilmək üçün vaksinasiya ən səmərəli, sərfəli yoldur. Biz yəni 31 mindən çox əhaliyə vaksinasiya eləmişik, yəni elə bir fəsad eşitməmişik. Son zamanlar sosial şəbəkələrdə, poliklinikalarda və peyvənd olunma məntəqələrində növbənin pozulması, insanların sıxlığı ilə bağlı görüntülər yayılır. Hazırda peyvənd prosesi nəzarətə götürülüb. Biz burada həm nəzarət edirik, həm də burada həkimlər kömək edirik. Növbənin verilməsində yəni vaksinasiyaya gələn əhalinin həkimin yanına keçib peyvəndlənmə prosesində vətəndaşlara kömək edirik. Sonra vətəndaşlara əsasən sosial məsafəni, maska taxmasına nəzarət edirik ki, ara məsafəsində maska taxmasına riayət etsinlər. Keçən ayın 10-u, 8-ci ay, onu qəbul elədim. Birinci dozanı. Normal. Özünüzü necə hiss elədiniz birinci dozanı? Normal, 2 gün mənə iynə yeri ağrıyır, üsür. Bugün də gəlmişsiniz ikinci dozanı qəbul etməyə? Bəli, bir gün də gəlmişim ikinci dozanı qəbul eləməyə. Mövcud vəziyyət vətəndaşların vaksinasiya prosesinə daha fəal cəlb olunmasının zəruriliyindən xəbər verir. Statistik göstəricilər də bunu deyir. Azərbaycanda vaksin olunanlar arasında cəmi 6% yoluxma müşahidə olunur. Vəziyyəti ağırlaşıb süni tənəffüs aparatına qoşulan xəstələrin 97-si, koronavirusdan vəfat edənlərin isə 99%-i vaksin olunmayanlardır. Yeni tədris ilə başlayır, amma dünyada pandemiya olduğu halda bəzi ölkələr hələ də qapanmasını davam etdirir. Amma bizim ölkədə tədris ilinə start verilib, başlanğıc verilibsə, yəni bu əldə olunan uğurların hesabına. Ona görə mən fürsətdən istifadə edib tamaşaçılara, daha doğrusu televiziyanı izləyənlərə, vətəndaşlarımıza müraciət etmək istərdim ki, necə deyirlər, biz yenə də çox diqqətli olmalıyıq, məsuliyyətli yanaşmalıyıq ki, xəstəlik artmasın. Bir sözlə, araşdırmalar və faktlar bir daha sübut edir ki, yoluxmanı və yoluxarkən ağırlaşmanı minimuma endirən peyvənd hələ ki koronavirusla mübarizədə ən optimal silahımızdır. Vəfa Ağabalayeva, Nuran Ələkbərli xəbərlər. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb, ölkəmizdə daha 64.033 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 26.550, ikinci mərhələ üzrə isə 37.483 nəfərdir. Ümumilikdə vurulan vaksinlərin sayı 7.371.182-dir. Azərbaycanda daha 2557 nəfər koronavirusa yoluxub, 3592-si sağalıb, 39 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 450282 nəfər koronavirusa yoluxub, 393569-u sağalıb, 5959 nəfər vəfat edib. Aktiv xəstə sayı 50754-dür. Son sutkada 15220, ümumilikdə isə 4590820 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Türkiyə dünyada koronavirusa qarşı ən çox peyvənd tətbiq edən 8-ci, Avropada isə 2-ci dövlətdir. Hazırda qardaş ölkədə bu virusa yoluxma və vaksinasiya prosesi ilə bağlı vəziyyət necədir? Bu barədə xüsusi müxbirimiz Nemət Əkbərli İstanbuldan xəbər verir. Türkiyədə bugünə qədər 95 milyon dozadan çox vaksin vurulub. Koronavirusa yoluxmada artım tempini azaltmaq üçün hökumət peyvəndləmədə xroniki xəstəliyi olan vətəndaşların yaş həddini 12 yaşa endirdi. Və bundan başqa səhiyyə işçilərinin 3-cü doz vaksin vurulması da vacib hesab edilir. Statistikaya görə Türkiyədə 1-ci doza vaksin olanların sayı əhalinin 81%-ni təşkil edir. Düğünüm var benim haftaya Hatay'da. Səyahət şey gəldi, onun üçün acilə gəlmişdik, hemen randevu aldım buradan.
bu tarafa geldim, aşım oldum şimdi. Her dakika okuyoruz zaten basından da aşı olanların koronavirüse karşı daha dayanıklı olduğunu biliyorum. O nedenle ben de aşı yaptırmaya karar verdim. Zaten daha önce iki tane Sinovac aşısı olmuştu. Daha sonra dediler ki BioNTech'e de olmamız lazım. O yüzden BioNTech aşısı da oluyorum. Bugüne kadar Türkiye'de 6,5 milyon şəxs koronavirusa yoluxub. Bütün dünyada müşahidə edilən yeni ştamlar Türkiye'de de artmaqdadır. Xüsusilə Delta və Delta Plus ştamları ölkə ərazisində sürətlə artır və bu da gündəlik yoluxmada öz təsirini göstərir. Artıq Türkiyədə 2 nəfərin koronavirusun yeni ştamı müyə yoluxduğu aşkarlanıb. Və şu an biz Delta variantının hakim olduğu bir dönəmdəyiz. Delta variantı çox hızlı yayılan bir variant. Şu an ülkemizdə pozitif COVID vakalarının çoğunluğu 45 yaş altından çıkıyor. Özellikle 30 yaşla 15 yaş arasında en fazla vaka çıkıyor. Çünkü o grupta hem aşı oranı düşük hem o grup çok hareketli bir grup. Özellikle hastaneye gelecek olursak test için başvuran ve pozitif çıkan hastaların %95'i aşısız ya da aşı takvimini tamamlamamış. Yani eksik aşılılardan çıkıyor. Hastane yatışlarımızda da %90'ların üzerinde genelde biz aşısızları yatırıyoruz ve aşı takvimini tamamlamamış olanları yatırıyoruz. Koronavirüse gündelik yoluxma sayı 20-21 bin arasında değişir. Bu virüsten ölenlerin gündelik sayı ise 200'den artıqdır. COVID olduğunu anlamadım. Müsahibim olan bu şəxs koronavirüse yoluxmuş Türkiye vatandaşlarından biridir. Vaxtında vaksin olunmadığı için indi peşmanlık hissi keçirir. Bugün oluruz, yarın oluruz. İşte 2-3 kere hatta girdim, randevu aldım, işim çıktığı için gidemedim, erteledim. Ertelememek lazımmış, yani önceliği aşıya almak lazımmış. Aslında COVID olmadan önce de Türkovak aşısı için gönüllü başvurusu yapmıştım. Sıra gelmeden COVID olmuş olduk. Aşı olmazsa olmazımız, aşı önceliğimizi lütfen olalım. Olalım ki bu barideleri biraz daha hafif atlatabilelim. Türkiyədə gündəlik koronavirusa yoluxma sayında artım müşahidə edilməsinə baxmayaraq, hökumət tam və ya qismən məhdudiyyətlər tətbiq etməyə tələsmir. Lakin sentyabr ayının 6-sından etibarən ölkə ərazisində bir sıra yeni qaydalar tətbiq edilməkdədir. Yeni qaydalara görə vaksin olunmayan şəxslərin kinoteatr, konsert və teatr zallarına buraxılması üçün negativ nəticəli PCR testi tələb olunur. Bundan başqa vaksin olunmayan tədris işçiləri və müəllimlər də həftədə azı 2 dəfə koronavirus testindən keçməlidir. Nemət Əkbərli, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul. Dünyada koronavirus diaqnozu qoyulan insanların sayı 223 milyona yaxınlaşıb. Yoluxanların 4 milyon 603 mindən çoxu pandemiyanın qurbanı olub. Afrika ilə bağlı rəsmi statistikanın mövcud vəziyyəti əks etdirmədiyi bildirilir. Elə Avropada da epidemioloji vəziyyət ürəkaçan deyil. İsveçrə hökuməti artmaqda olan yoluxmalarla əlaqədar yeni məhdudiyyətlər tətbiq edib. Gələn həftədən etibarən restoran və daha bir sıra qapalı məkanlarda vətəndaşların COVID sertifikatı tələb olunacaq. Səhiyyə naziri Alın Berse epidemioloji vəziyyətin qeyri-stabil olduğunu, lakin qapanmaların baş verməməsi üçün əllərindən gələni edəcəklərini bəyan edib. O, xəstəxanaların peyvənd olunmayan koronavirus xəstələri ilə yükləndiyini diqqətə çatdırıb. Çexiyada da vəziyyət ürək açan deyil. Bu ölkədə sustalıq yoluxmalar maydan indiyə dək ən yüksək həddə çatıb. Hökumət ölkə miqyasında qapanmaların tətbiq olunmasını planlaşdırmasa da, yoluxmaların yüksək olduğu ərazilərdə lokal xarakterli məhdudiyyətləri istisna etmir. Okean otayında isə koronavirus xəstələrinin sayı ötənin müvafiq dövrü ilə müqayisədə 3 dəfə artıb. Xəstəxanaların həddən artıq yükləndiyi Amerika Birləşmiş Ştatlarında COVID-19-a həftəli yoluxmaların 26%-dən çoxu uşaqların payına düşür. Dərslərin başlandığı bir vaxtda az yaşlıları koronavirusdan qorumağın ən yaxşı yolu isə böyüklərin peyvənd olunmasıdır. Ölkənin baş epidemiologu Anthony Fauci yaşı vaksinasiyaya çatmayanları qorumaq üçün müəllimlər və təhsil işçiləri də daxil olmaqla hər kəsi peyvənd olunmağa səsləyib. Afrikada isə pandemiya qurbanlarının sayı 200 mini ötüb. Bu barədə France Press agentliyi rəsmi göstəricilərə istinadən məlumat yayıb.
Dünya Səhiyyə Təşkilatı real tələfat göstəricisinin isə bundan 2 və ya 3 dəfə çox ola biləcəyini hesab edir. Qitədə test aparmaq imkanlarının yetəri olmadığını nəzərə alaraq, mütəxəssislər yoluxma hallarının da daha çox olduğu qənaətindədirlər. Fərdə Abbasova, Əvəz Əliyev, Vüsal Qaraca, xəbərlər. Və sonuncu xəbərimiz. Əfqanistanda baş verənlər dünya gündəmi olaraq qalır. Taliban hələ ki qadağaları ilə diqqəti cəlb edir. Etiraz aksiyaları isə davam edir. Əfqanistanın sabiq prezidenti Əşrəf Qani Taliban paytaxta yaxınlaşan vaxt Kabili təcili tərk etdiyi üçün həmvətənlərindən üzr istəyib. Rəsmi Twitter səhifəsindən bəyanat yayan Qani bunun həyatında verdiyi ən çətin qərar olduğunu vurğulayıb. O, Kabildə küçə döyüşlərinin qarşısını almaq, 6 milyon əhalisi olan şəhərdə insanların həyatını xilas etmək üçün bu addımı atdığını bildirib. Hələlik isə paytaxta gərginlik davam edir. Taliban Əfqanistanda vəziyyət sabitləşənə qədər etiraz aksiyalarının keçirilməsini başlayıb. Bu barədə hərəkətin nümayəndəsi Zəbihullah Mücahid bildirib. O, ölkədəki vəziyyətin kritik olduğunu qeyd edərək, jurnalistlərin etiraz aksiyalarının işıqlandırılmasının da qadağan olduğunu açıqlayıb. Mücahid, Kabil və Heratdakı nümayişlərin arxasında ölkədə vəziyyətin sabitləşməsinə qarşı olan qüvvələrin dayandığını iddia edib. Xatırladaq ki, həmin şəhərlərdə keçirilən etiraz aksiyaları zamanı Taliban silahlarının nümayiş iştirakçılarına atəş açması nəticəsində 2 nəfər ölüb, onlarla adam yaralanıb. Bununla belə, Kabil sakinləri qadağalara məhəl qoymayaraq, şəhərin qərb hissəsindəki Daş Debariçi bölgəsində növbəti etiraz aksiyası keçiriblər. Əsasən, qadınlardan ibarət qrup, hökumətdə qadın nazirlərə yer verilməməsini tənqid ediblər. Aksiya zamanı 9 nəfərin saxlandığı bildirilir. Onların 5-i jurnalistdir. Taliban silahları nümayişdə iştirak edə qanunlara qarşı güclə tədbiq edib. Bir neçə qadın çubuqla döyülür. Bu arada Rusiya və MDB ölkələrindəki Əfqan diasporaları Taliban hərəkatının terrorçu təşkilatlar siyasından çıxarılması ilə bağlı BMT Təhlükəsizlik Şurasına müraciət edib. Müraciət Əfqan diasporaları Beynəlxalq Şurasının həmsədri Məhəmməd Cəlal Qulam adından yayılıb. İlkin Cəlilzadə, Tural Orucov xəbərlər. Belə hörmətli tamaşaçılar, ASTV xəbərin əsas buraxılışını təqdim etdik.